Salam dostlar, hər birinizi bir daha hoş gördük. Bu dersimizde isə artık drone menüsünde olan 3-cü alet sirkel haqqında danışacağız. Bundan əvvəlki dərslərimizdə line ve polyline haqqında sizlərə məlumat vermişəm. Bu dərsimizdə sirkel aleti ve onun istifadəsi haqqında danışacağız. İlk önce onu qeyd edeyim ki, sirkel aleti line ve polyline fərqli olarak bir ədəd aletdən ibarət deyil. Yəni, əgər biz sirkel aletinin yerləşdiyi menüyə gəlsək və oxun üzərinə bir dəfə tıklasaq, qarşımızda gördüyünüz kimi 6 ədəd circle seçimi açılacaq. Bunların hər birinin özünün tətbiq olunma yeri vardır. İlk seçimimiz center radius seçimidir. Burada center bizim deməli circle'ımızı göstərir. Yəni ki, biz bir ədəd belə deyək, nöqtə daxil edəcəyik, mərkəz nöqtəsini seçəcəyik və ikinci daxil edəcəyimiz dəyər bizim radiusumuz olacaq. Bunu tətbiq etmək üçün center radius üzərinə tıklayıb işçi səhifənin üzərinə gəlirik. Hər hansı bir nöqtədə tıklayırıq və gördüyünüz kimi artıq circle'ımızın mərkəz nöqtəsini seçmiş olduq. Bundan sonra isə bizə gördüyümüz göy qutucuqda dəyər daxil etməyimizi istəyir. Daxil etdiyimiz dəyər bizim sırkılın radiusunu göstərəcək. Tutaq ki, mən əgər bura 30 yazsam və enter eləsəm, gördüyünüz kimi radiusu 30-a bərabər olan bir ədəd sırkıl seçmiş olacağım. Digər seçimimiz isə center diametri seçimidir. Burada da yenə həminki qaydada bizdən mərkəz nöqtəsi və daha sonra diametri daxil etməyimizi istəyir. Əgər mən center diametrinin üzərinə bir dəfə tıklasam və işçi səhifəyə gəlsəm, burada center radius, center diametri fərqi ondan ibarətdir ki, biz bizə cizgidə ya circle veriləndə ya radiusu verir, ya da diametri verir və elə ola bilər ki, bizə radiusu versin, amma ki, biz orada center diametri istifadə edək. Yəni ki, biz bu iki sirkılın hər ikisindən istifadə edərək bir-birini formalaşdıra bilərik. Nə demək istəyirəm? Yəni ki, biz az öncə radiusu 30-a bərabər olan bir ədəd sirkıl çəkdik. İndi isə yerə də bu ölçüdə olan, amma center diametri seçimi ilə sirkıl çəkmək istəyirik. Bu halda isə biz 30 deyil, 60 daxil etməliyik. Çünki bildiyiniz kimi, diametri 2 vurulsun radiusa bərabərdir. Əgər mən bura 60 enter eləsəm, gördüyünüz kimi yenə də sirkıl çəkmiş oldum. Yəni ki, onu demək istəyirəm ki, biz bir sirkılı çəkərkən həm center radius, həm də center diametri seçimindən istifadə edə bilərik. Həmçinin onu da qeyd edim ki, biz center radius, yəni ki, ümumi olaraq ən əsas sirkıl seçimimizi edərkən gəlib buradan seçmək əvəzinə qıta yol olaraq enter etməklə də center radius seçiminə keçmiş ola bilərik. Və burada həmçinin center diametri seçimi etmək üçün gəlib burada oxu basıb center diametri seçmək əvəzinə C enter edib center radiusu keçə bilərik. Daha sonra mərkəz nöqtəsi təyin edəndən sonra D enter və yaxud da aşağıda gördüyünüz bu D-ni demək istəyirəm. Diametri seçimini edə bilərik və yaxud da D enter edib center diametri seçiminə keçmiş ola bilərik. Və bundan sonra isə artıq daxil edəcəyimiz dəyər bizim diametrimizi göstərəcək. Məsələn, mən bura əgər 50 yazsam, onda radiusu 25-ə bərabər olan circle çəkmiş olacağam. Circle radius və circle diametri haqqında deyə biləcəklərim bu qədərdir. Növbəti dərsdə isə 2 ədəd yeni sinəflər haqqında sizlərə məlumat verəcəyim.